Bura Belaqanın birinci Şahsevən kəndinin Gəray Əsədov adına bir nömrəli orta məktəbinin həyətidir. Məktəbin direktoru iki qat qazanç yeri tapıb, bir tərəfdən məktəbdən, digər tərəfdən də ucuz işçi qüvvəsinin cəlbi yolu ilə pambıqçılıqdan qazanır. Bu şəkilləri və fikirləri bugün iqtisadçı ekspert Quba Dibadoğlu öz Facebook hesabında paylaşıb. Məsələ ictimailəşəndən dərhal sonra məktəb direktorunun da cavabı özünü çox gözlətməyib. Belaqan təhsil şöbəsinin müdiri Xuraman Rüstəmova 1-ci Şahsevən kənd orta məktəbinin həyətində pambıq becərilməsi iddiası haqqında danışarkən deyib ki, ərazidə pambıq da, yonca da əkilir. Üstəlik bağ da var. Stat. Məktəbin ərazisi böyükdür. Buradan gələn gəlir, məktəbin abadlaşması, ağac əkimi, gül kollarının alınması üçün istifadə edirlər. Həmin sahə isə məktəbə yaxın deyil, məktəbin arxa hissəsidir. Təhsil şöbəsinin müdiri bildirib ki, bura dövlət özü maliyyə ayırır, dövlət də kombaynla biçir. Bu məktəbin abadlığına xidmət edir. 2 il əvvəl bu barədə mənə də müraciət olunub, gedib maraqlandım və gördüm ki, məktəbin arxasında xeyli boş qalan torpaq var. Məktəbin ora giriş-çıxışı yoxdur. Bu, kiməsə xidmət etmir və bir qəpiyi kənara çıxa bilməz. Şagird və müəllimlərin əməyinin istismarı məsələsinə gəlincə isə bildirilib ki, məktəb daxilində bir nəfərə də pambıq yığımına get deyən olmayıb.